İndi bir dənə ekstringi lazımdır. Nə qədər bu? Kəsəcək və qaytar. Burada hər kəsəndə gəlir. Nə qədər şey verir? Xərci nə qədər olur? Nəyin məsələn? Cöngənin. Qanun çəkməlidir. 41 manat köprü közüsən kəsir verir, hə? Onunla tutarır hər şeyi. 41 manat. Hər cöngəyə. Kilosundan asılı. Nəyin yoxdur? 100 kilo, 200 kilo fərq yoxdur. Yox. O düzgün deyil axı. Bizdən 500 kilo kəs, sizə 100 kilo kəs, yəni bütün bilirsin ki. O düzgün deyil axı. Restoran hardadır? Hə? Restoran. Əfə? Restoran hardadır? Restoran. Orada ha, o hara yazılır? Mən indi özləri buyurur. Ha, onların özləri təyin. Maşın da bu maşın. Maşın onda nə var? Aparıb gətirmək. 10 manata gedib gəlmək. Cöngəni 10 manata aparıb gətirmək. Kəsilmiş mal aparır da o manat. Bura gəlməyi və nə? Gəlmək istəyir. Ha, buradan aparmağa. Hə. Həkim yoxdur ha, burada ondan bir iki dənə söz deyir. Yox, həkim yox. Boş ver bax. Bura. Burada boşalır da ya. Hansı təmizliklə danışır? Bu baratasın qabağına bax. Bura bax. Bu baratasın qabağına bax. İçəriyə bax. Tikanlara bax içəridə. Buna bax. Hansı təmizliklə danışır? Buna bax. Bu hansı təmizliklə danışır? Bunu danışdıra bax. Bu nədən, hansı təmizlik, paklıqdan, qida agentlikdən danışa bilər? Qalx, içəri girəndə nə təmizlik var? Bura bax. Buna bax, buna bax. Gör, nə gündədir bu? Bu hansı şeydən İsmail danışa bilər? Ay cənab prezident, ay Təhməzov, sən nəyə icazə vermirsən? Bunun təmizliyinə bax, yerdəki kanalizasiya yerinə oxşayır. Burada nə heyvan kəsilirsən, nədir bu? Hansına, mən buna bax. Nə, bu buradan başlanır. Sağlam şey, təmizlik buradan göstərilir. Bu dedim onun təmizliyi. Bura baxmır, yox. Gör nə gündədir, qapısına baxmır. Gör nə gündədir bu. Buranı təmizlətdirmir bu. Görsən? Gör nə gündədir bu. Bu hansı təmizlikdən danışa bilər? Hansı halallıqdan danışa bilər? Buradan başlanır, buradan vətən başlayır. Hardan başlanır vətən? Bax budur, Mayakovskinin şey, hardan başlanır vətən? Buna bax. Bu nə təmizlikdən danışacaq, nə halallıqdan, nə zabına ağacları sındırıblar. Buna bax, yola bax. Bunun təmizi, buna bax. Budur, bura gör niyə oxşayır? Kamxoz idarəsi. Kamxoz buradan təmizdir. Kamxozun inzibati binasında buna bax. Gör nə gündədir. 200-300 min bura maya qoyub cəldib. Sən ona buna bax, sən. Natəmizliyə bax, Bax, buranı təmizləməli, deyil bu? Buradan başlanılır, Qoşqa təməzli. Zəngilanlı balası. Bax, bu deyil, gəl buna bax. Ətrafa bax, buradan təmizlik burada gül olmalıdır. Gül, çiçək, insan talehi. Gəl burada kəsir 41 manat. 100 kilo ola da deyir 41 manat, 200 kilo ola, 400 kilo ola. Harda bunu kim təyin elədi? Hansı tarif şurası? Camaatı soymaq üçün 200-300 min dollar bura maya qoyub, camaatı... Dedi, Kürdəmirdə yoxdur bu. Kəsərəvəti rayonu. Sabirabadda yoxdur. Səlyanda yoxdur. Neftçalada yoxdur. Nədən danışır bu? Çox hörmətli cənab prezident Ali Başkomandan, hörmətli baş nazir Əli Əsədov, hörmətli baş prokuror Kamran Əliyev və korrupsiya idarəsi, Daxili İşlər Naziri Vilayət Eyvazov cənablarına. Bir də Sanepidemologiya sanitar qovşağının rəhbərliyinə. Belə bir hadisədən ötdü, bir ağır bir vəziyyət yaranıb Şirvan şəhərində. Mənim sayt rəhbəri, Yeni Şirvanlı İnfoaz saytın rəhbəri kimi mənə müraciət ediblər. Nədir bu müraciət? İndi onları canlı, hamısı bütün Şirvan cəmaatı böyük narazılıq yaradır. Cənab Prezident, siz həmişə xalqın xidmətindəsiniz, siz xalqın xidmətçisiyəm. Və bu yerli, bu xırda adamlar kimdir və nəyə bu xidmət edir? Bu məmurlar. Bu adam var, İsmail, Tərarov İsmail var, Xasayoğlu. Burada bir dənə kəsim açıb məntəqəsi. Bu cəmaata böyük narazılıq yaradır. Düzdür, bu yaransın, amma burada özü Tarif Şurası ki qiymət təyin edir. Biz orada dünənlər çəkiliş eləmişik, gelmişəm. Özü natəmiz, biabırçı vəziyyətdədir, onu da qoyacam ora. Qapıdan, varatıdan içəri girəndə hamısı biabır. Komxoz idarəsi ondan təmiz. Bu nə qanunla tacir? Bu özü reketli kimi özünü aparır. Cəmaata əzab verir, qida agentliyinə gecə-gündüz ərizə yazır, onu bunu sahibkarlığa böyük ziyan zərbə vurur. Qida agentliyi rəisi var, Qoşqar Tərməzli, böyük staja malik adamdır. 10 il Bakı şəhərin oftalmologiyanın rəisi olub. Çox təcrübəli adamdır. Bu demək, həmən bu İsmailov Tərlan, Tərlanov İsmail Xasayoğlu cəmaatla çox aqressiv danışır, təhqir eləyir insanı. Kim verir bu səlahiyyəti? Cənab Prezident, cənab Baş Prokuror, Daxili İşlər Vilayət Eyvazov. Bu orada özünə məxsus qiymətlər yazıb ora. Amma sanitariya belə, orada faktlar çoxdur. Orada sanitar qovşaq ifunətlə içəri girmir. Orada filtrasiya olmalıdır, asidsiya təmizləmə işləri var. Kim icazə verir? Bax buna, istismara bunu kim icazə verir? Mən onsa təhlükəsizlik, Dağ Mədən Təhlükəsizlik İdarəsi var, Sələndə regional falan var, ona da demişəm, rəhbərliyə deyəcəm. Bunun istismarına axtı, buraxışı, axtı kim verir? Orada o qovşaq olmalıdır. O qanlı, zirzibili, üfunətli xəstəlik, orada yığılan xarab ətlər yığılır, üfunət verir. Kim, hara təhvil verir bura? O su təmizlənməlidir, çirkab, böyük abyomlu. Sonra buraxılmalıdır kanalizasiya. Ekologiya naziri. Böyük faciədir bu. Bunu eləməyib. Buna kimsə burada ayaq verənlər var, mən eşitdiyimə görə. Hə, onu onlara bu arxain deyil, heç şey eləmir. Şirvan şəhər hüquq mühafizə orqanı rəhbərliyi, mən onlara da müraciət edirəm. Buna nəzərət verir, qiyməti ağzına gələni yazır orada. 41 manat hər döngəyə orada çəkiliş var, faktçıdır. 41 manat pul alır. Deyirəm 50 kiloluğa da, 100 kiloluğa, deyir 500 kilo olsun 41 manat. Bu kimdir? Bu nədir? Kim tənzimləyir bunu? Ona görə Sərvət Şadlıq Mədim rəhbəri Əfqan müəllim müraciət edib, gəlmişəm onun idarəsindəyəm. Orada xarab ətlər gətirib bunlara verirlər, sənədlər də var, hamısı eləyəcək. Xahiş edirəm, Əfqan müəllim də danışsın, sonra biz davam eləyəcəyik. Məhəmmədov Əfqan Məhəmmədoğlu. 2018-ci ildə Sərvət Şadlıq Sarayında icraçı direktoram, sahibkaram. Siz həmişə cənab prezident, baş komanda bizə dayaq durmuşsunuz. Həmişə sizi biz özümüzə güvənə etmişik. Niyə görə siz həmişə sahibkara imkan verməmişsiniz ki, o yoxlamalardan, qeyri-qanuni hər dəqiqə yoxlamaqdan bizi azad eləmişsiniz. Bizə imkan yaratmışsınız ki, işçi götürək, istifadə verək, vergimizi verək, işıq pulumuzu, su pulumuzu, kommunalları verək və dövlətin vergisini verməyə bizə imkanımız olsun. Son bir il yarımdır, bizim başına böyük bəlalar gəlib. Bir Şirvan şəhərində 90 min, 95 min əhalisi var. Şükür Allah bizdə o da Şadlıq Sarayı var ki, indi bizi əsər toylarının, Sabirabadın, Səliyanın, Udurun, Qarasunun, At bulağının kəndlərdən gəlirlər. Bu kəsim gözəl ki, mən razıyam. Üstün əlimdə üzərə açılıb, çox gözəl. Çox gözəl. Ancaq mən başa düşə bilmirəm, bu 45-50 kilometrdə əti bu insanı hara gəzsin? Niyə gəzsin? Mən eşitmişəm bəzi Avropa ölkələrində diri balıq soyanda ona 8 il iş verirlər. Biz 50 dərəcə, 45 dərəcə istinin altından məcbur eləyirik ki, götür 50 kilometrdən get əti burada kəs, qaytar da ət də ki, inir, yolda elə inir. Diri gələndə nə görür ki, xəstə düşür. Bu, mən başa düşürmürəm. Ya bunu elə eləmək lazımdır ki, insanlar rahatlaşsın. Bizim toylarımız çox azalıb. Çox azalıb. Qıraqlarda heç səs gəlməyib. Deyir də bu boyda Azərbaycanda təkcə Şirvandadır qayda qanun. Mənə başqa yerdə eşitməmişəm. Hamısı qaçır buradan, gedirlər başqa yerə. Bizim də, mənim də nə qədər işçi qüvvəm vardı. Çoxsuna yarıbayır azaltmışam. Vergimə çox çətinlik verə bilirəm ki, demək olar ki, biz müfliz vəziyyətdəyik. Bizə kömək lazımdır. Bax, ayın 25-i toy ət kəsdirmişdi. Həmin o İsmail kəsmədi, yəni əti ondan almışlar. Tərlan İsmail. Əti ondan almışlar. Mənim poverim mənə zəng elədi ki, müəllim burada xarab ət gətiriblər, xəstə ət gətiriblər. Sənəd. Sənədlə. Sənədə vermişəm, təqdim edəcəm. Dedim, bu kim əti kim verir? Deyir, İsmailin özünü almış. O özdən monopoliya açıb özü üçün ət mağazası var, qeyri antasanitar götürüb. Yuxudan durur, hər 10 nəfərdən bir şikayət yazır. Boşlu boşuna. Özü bilmədən kimi belə də kef istəyir, kef istəyir deyir, mənəm də deyir. Mən anlaya bilmirəm. Bu yaxşı, ya məndən neçə dəfə yazıb, ancaq gəlib görür hansı qanundur. Mən belə qalıb nəyə görə əsəbləşirəm ki, bu nədir, bu duracaq, kefi duracaq, məndən şikayət yazmalıdır bu. Bu bir navat son qoyulacaq. Qarşısı alınmalıdır. Bu navat son qoyulacaq. Bir nəfər özü deyir, 2 nəfər işçisi var. 60-a çox, 70-ə işçi var, 100 də işçi var, deyir, mənim üçün 30-35-ə. Mən məndən çox, mənim də vergim onun indiyəcə 2 illik vergisidir. Mənim bir aylıq vergim. Mən məhv olmuşam. Mən kömək istəyirəm sizə cavab. Buyur Povrdansın. Mən Abbasov İmran Abbasoğlu 2018-ci ildən Sərvər Şahlı Sarayında Məmmədov Əfqan müəllimin yanında çalışıram. Kababçı vəzifəsində işləyirəm. 25 aprel 2025-ci il tarixdə bizə səhər-səhər ət gəldi. Möhürlənmiş ət idi. Ətin budunda zədə var idi. O ət yararsız idi. O ətdən iyi gəlirdi, çirklənmişdi ət. Biz müdaxilə elədik. Bu da arasına baxıyoruz ki, ətin arasına sapsarı su axır. Biz o əti veririk toy yəsinə ki, bu ət bizə yararsızdır. Biz bunu işlədə bilmərik. O dedi ki, mən bu əti demək Tərlanov İsmail müəllimin məntəqəsindən götürmüşəm. 14 manat neçə qəpiyə. Hə. Biz dedik ki, apar bu əti qaytar, ver özünə təhvil. Biz bu əti işlədə bilmərik. Bu ət ancaq zooparkda vəhşi heyvana yetişdirmək olar. Doğru görsən, nə gözəl. Demək bu adam nə istəyir? Demək cənab biz prezident. İndi Əfqan müəllim də danışacaq. İndi bu məsələ biz sat vermişik. Bu nə istəyir bu Şirvanda eləyir? Bu nədir? Ancaq ondan bundan yazır. Bax görsə Əfqan müəllim deyir ki, burada neçə 17-18 ildir bu adam buranın. Gecə gündüz ərizə yazır. Qida getir, gəlir, yoxlayır bir sənədi var. Bu nə demək? Onun öncə dövlətin idarələrinə bu təsir eləyir. Onların işləri pozur, onların başqa işləri var, ancaq bu işlərlə məşğuldur. Demək bu Kürdəmirdə yoxdur bu, Hacıqabulda yoxdur. Səlyan kimi böyük rayon kənd səbələrində yox, Sabirabadda yox. Bir dənə burada açıb, burada da cəmaata zulüm eləyir. Səhər-səhər gedirsən növbə, qırğın qiyama, işçisin görəsən nə qədər işçisi var bunun. Əmək fəsli Səlyanda, Anar Xıdırov. Xahiş edirəm, gəl yoxla bunu, əmək. Onların orada çəkilin şeydir, videosu çəkdi. Arı satırı, sapamız var, yağmurçılıq, füynət. O da qoyacaq orada, bax. Buna özünə nəzarət olmalıdır bu. Bu cəmaatı, bu nə deməkdir bu, faktlarla. Və bu belə şey olmaz. Cəmaata əzab verir, özü istədiyi qiymətə eləyir, istədiyi qiymətə. Bunu kim təmizləməlidir? Azərbaycan xalqı hüquqi dövlətdə yaşayır, qanuni hökumətdə. Bu nətər özündən, cənab prezident, bax, baxıram portretlərimizə, baxıram hamısına, bax, böyük Ərdoğanla bizim ali başkomandanımız, qadasın hanım onların. Demək, bu İsmail Tərlənov kim deyə bu Şirvanı dağıdır, bu 90 min əhalisi olan şəhəri. Bunun qarşısı, dur deyən olacaq görəsən, kimdir bu? Hamısının bunun arxası var, şeyləri var, nə bilim, yuxarılarda bunun adamı var. Hüquq mühafizə orqanlarında, nə kimdə, kimdə. Olsun da, bizim də prezidentimiz var o boyda, dünya səviyyəli. Mən onu, Xitayın Komünist Partiyasının katibi onu qəbul edəndə dünya mənim oldu. Dünyanın bir nömrəli dövlət partisi nə boyda izdihamla bizim İlham Əliyevi qəbul elədi. Vizanı ləğv elədi, hər şeydir. Öpürəm, bağrıma basıram o böyük şəxsiyyəti, qatı edərsini. İndi Əfqan müəllimin ürəyi sözləri var, gənə desin. Görək nədir. Mən inanıram, bizim səsimizi eşidəcəklər. Yuxarıda duran nazirlər. Çox xahiş edirəm, kömək edin bizə. Bizi məhv edirlər. Açıq aydın, monopoliya yaradıblar, ət kəsmə, oyun açırlar. Heyvanlara, Allahın yaratdığı heyvanlara elə zülm verirlər ki, bu istidə. Onu heç kim yeməz. Bu ayıbdır. 50 kilometrə gətirib ət kəsmək budur. Bu özü cinayətdir. Heç bir qanunda yoxdur. Azqabul kəndi. Bəli, ya bunu açırsınız, ya kətlərdə. Mən razıyam. Kətlərdə hər məntəqələrdə bir şəhərin baytarı var. Baytarı var. Bəli. Onların kəsdiyi məntəqə bəlkə bundan təmizdir. 1000 dəfə təmizdir. Vallahi 1000 dəfə təmizdir. Onlar bir də heyvan kəsir, bir 100 də heyvan kəsir, yəni natəmizdir. İl götürür, yay vaxtı gəlir. Aran yeridir bura, istidir. Aran yeridir. Bura xəstəlik yaradır. Vəfa yaradır, çox xəstəlik yarada bilər. Buna əlac eləmək lazımdır. Yerlərdəki qida xahiş edirəm, Reydivan Təzər Cavan oğlan gəlib, eşitmişəm çox işləyən, adını nədir, yəni bilmirəm. Allah onu Səlyanı, Allah şamandı eləsin, ondan xahiş edirəm, kömək eləsin. Ya hər kətdəmi, rayonda baytar özü müayinə eləsin və imkan yaratsın ki, insanlar toy eləyə bilsin, gəlsin şadlıq toy. İnandırın, gələn yoxdur. Bizi toy eləyən yoxdur. Bizi bankrot eləyiblər. Biz məhv olmaq üzrəyik. Bizə kömək Kömək lazımdır, bəli. Bu monopolistin əlindən bizi Monopolist, bəli. qurtarın. Və xəstə adamdır, o həqiqi xəstədir o. Bu insan ki, mən demirəm, özü bilən, o ailəsində böyük problem yaradan insan bizi nə qarışqa kimi görür o. Bu biz o üçün heç nə yox. Ailəsinə problem yaradan adam. Gör ha, bunu bütün Şirvan bilir də nə vəziyyətdə onu. Yoxlayan bu hüquq MTM var da, prokuror var, o birisi rəis var. Maraqlansın bu kimdir də bu? Ailəsində elə bu bilsin ki, problem yaradır. Yox, Gəlib yaradır. cəmaata zulm eləyir bu adam. Hamı da şikayət edir, qida getirir əlində plakat tutub ged o cərmələ 1500 manat, 1500 manat cərmələdi, yıxıldı 12 masada. Kimdir bunu? Buna kim verib bu səlahiyyəti? Ha bunu tədbirində haray səsimizi, sos çıxmamızı qaldırmışıq. Cənab Ali Başkomandan, hörmətli Baş Prokuror, Daxili İşlər Naziri, Qoşqar Təhməzli, bunun qarşısını al da qardaş. Gəl sənin nümayəndən nazirlikdən gəlsin bunu fəaliyyətin yoxlasın yerdə. Başa düşürsən? Onun kanalizasiyası yox, ekologiya Natəmiz deyil. Natəmiz, iyi gəlmir. 100 dəqiqə, 10 dəqiqə başqa adam yaxın dura bilmir. Yaxın dura bilmir. Ha, biz bunu eşidin də, bu nə deməkdir? De, çox uzun danışmayacaq, faktlar əsasında bizim müraciətimizi, videonu buraxacaq efirə gəlsin, Yeni Şirvan informasına. Çox minnətdarıq, var olasınız.